Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Bugün Güney Azərbaycandan danışacağız. Güney Azərbaycandakı son durum və oradakı soydaşlarımızın haqq mübarizəsinin bugünkü vəzifələri və qarşılarında duran vəzifələr. Şübhəsiz ki, Güney Azərbaycanla bağlı xaricdə yaşayan soydaşlarımızın öhdəsinə düşən vəzifələr və edilən fəaliyyətlər. Bütün bu məsələlərlə bağlı danışmaq istəyirik və bugünkü verilişimizin qonağı İngiltərədə yaşayan soydaşımız, milli fəal İsa Türkoğludur. İsa bəy, öz vətəninizdə sizi xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. Yeri var sizə və dinləyicilərə, izləyicilərə salam deyəm və yaradan Tanrının adı ilə tam silahdaşlarıma, dostlarıma və fikirdaşlarıma buradan saygı dolu salamlarımı söyləyəm. Təşəkkür edirik, İsa bəy. Bir daha sizi salamlayırıq və bizim üçün çox maraqlıdır ki, İsa bəy özü haqqında bir neçə kəlmə məlumat versin. Necə oldu, İngiltərəyə gedib çatdı. Sizin haqqınızda təbii ki, məlumatımız var. Amma elə bundan başlayaq. Təbii ki, sizin həyat yolunuz Güney Azərbaycanda yaşayan milli düşüncəli insanların ümumiləşdirilmiş bir obrazı kimi də deyə bilərik. Necə oldu siz İngiltərəyə getdiniz, İsa bəy? Əlbəttə, Rəfət bəy, bu bir uzun macəradır. İstəyəm tərifləyəm, özü bir kitab və ya bir kitab yarım bir histori deyilib olur. Mən əslində bir futbolcu olmuşam, Güneylilər də mənə yaxşı tanır, müxtəlif timlərdə spor yapmışam. Babəş Qürrəmdin hərəkatının başlanğıcında çox rolum olubdur və maalesef rejimin belə bir şeylərə təhəmmül eləməməsi səbəbiylə tutuqlanıb, işkəncələrə məruz qalmışam. Sonra da çoxlu hadisələrdən sonra məcbur olmuşam vətənimi, toprağımı, yəni açıqcasına İran adlanan bölgənin Təbriz adlı mərkəzi zindanından, bimaristan yolundan, hastanə yolundan qaçmağa məcbur qalam, çoxlu ölkələr görmüşəm və sonrası da ki, İngiltərədə yerləşmişəm. Bu bizim yəni İsa dediyimiz bir Allah qulunun həyatıdır. Hər halda biraz təvazökarlıq var. İsa bəy gerçəkdən Güney Azərbaycanda təxminən 15 il bundan əvvəl başlanan Babək hərəkatının əsas öncüllərindən biri olub. Qala hərəkatı da onu bəzəndirlər, qala hərəkatı. Və yaxşı yadımdadır ki, 2005-ci ildə o qala hərəkatına qarşı böyük təzyiqlər başlandı və siz o təzyiqlərdən siz də öz nəsibinizi aldınız və qalanı da siz dediniz. Hər halda harada olursa olun, yəni bir soydaşımız olaraq, orada əgər vətənin səsi varsa, Azərbaycanın, o taylı, bu taylı Azərbaycanın, orada isti nəfəsi duyulursa, Azərbaycan adı varsa, Türk adı varsa, önəmli deyil. Əsas odur ki, siz orada vətəni yaşadırsınız. Bizim sizin haqqınızda olan bilgilərimiz bunu deməyə əsas verir. İsa bəy, hər halda siz artıq 10 ildən çoxdur ki, vətəni tərk edəmişsiniz, Təbrizli, doğma Təbrizli tərk edəmişsiniz. Hər halda Bakı da sizin vətəninizdir. Sizi Bakıda görmək xoşdur. Amma yəqin ki, Təbrizlə əlaqələriniz var, yəqin ki, Güneydə gedən prosesləri izləyirsiniz. Mən istəyərdim ki, Güneydəki proseslərə bugün bir kənardan nəzər salaq, yəni Güneyin içindən olmadan, kənardan, istər İngiltərədən, istər hətta Bakıdan nəzər salaq. Ondan sonra xaricdə yaşayan soydaşlarımızın, o cümlədən sizlərin Güney ilə bağlı, Güney Azərbaycanla və eyni zamanda milli məfkürə ilə bağlı fəaliyyətlər haqqında soruşmaq istəyərdim. Əlbət ki, Rövfət bəy, indiki, yəni bugünkü dünyanın durumu keçmişdən çox fərqlidir, 15 il, 14 il, 12 il bundan öncəyə görə. İndi sosial media vasitələri ilə və ya başqa bir yollarla Güneyin içərisində çox xəbərlərimiz var. Ora gedə bilməsək də ailəmiz, dostlarımız. Ən önəmlisi, gözəl millətimiz orada, yəni bir türlü xəbərlər alırıq. Amma maalesef çoxlu xəbərlər var ki, yaxşı olmur. Çoxlu xəbərlər də vardır ki, 15 il öncəyə görə çox yaxşıdır. Məsələ, çox yaxşıdır deməliyəm buna görə ki, millət day artıq İranlı sanmır özün açıqcasına və hətta Azəri kəlləməsindən də xoşlanmır. Buna görə ki, kəndi kimliyına, kəndi varlığına, yəni demək olar bir türlü əl çatıbdır. Biləsin, o imkan yaranıbdır, biləsin, hər ki, gizli yollarına varlığını oxuya bilsin, bilsin, hala bu sosial media vasitələri ilə və digər yollarla. Yəni, açıqcasına bir Güney Azərbaycan Türk milləti sanan bir millət 35 milyona yaxın bir millətdir.
Onlar indi çoxlu yollarla bildiklerini sağlamaq amacı ilə, bilgilərini yəni çoxaltmaq amacı ilədir. Və bu durum bizi çox da açıqcasına önə salıb. Yəni biz eləyə bilmişik bir müvəffəqiyyətliklərinə nail ola bilək ki, bəlkə ola bilər ki, bəzi əbzarlar olmasaydı, biz eləyə bilməyirdik. Bu tezlikdə, yəni hızlılığla eləyə bilək millətimizi oyalda bilək. Yəni bu vasitələrdən biri də qeyd edirsiniz ki, bu internetdir, bu texnologiyadır ki. 100% sosial mediyadır və çoxluqca da elə insanlarımızın fəaliyyətləridir. Ki, eləyə bilirlər, bu fəaliyyətlər olmasa, sosial media da olsa, başqa yola gedə bilər. Çünki sosial media var, vasitəlik var, amma onu qullanması önəmlidir ki, milli fəallarımız yaxşı səviyyədə onu qullana bilirlər və millətimizə bilgiyi verə bilirlər. Məsələn, nə təklifləriniz, nə önərləriniz var, məsələn, onun yaxşı səviyyədə qullanılması, yəni istifadə olunması ilə bağlı deyirsiniz? Bilinməyən saytlərə üyə olmaq mənim nəzərimə şəxsən deyirəm, açıqcasına ola bilər negativ olsun, yəni mənfi alınsın. Buna görə ki, bilmədiyiniz insanlar sizi bir media vasitəsi ilə başqa bir yerə göndərə bilərlər və yönləndirəndən sonra da sizin kontrolünüz bir cür ruhla onların bir neçə faizdə olsa onların əlinə keçə bilir. Yəni, tanıdığınız milli fəalların, tanıdığınız milli insanların, milli şuurların yolunu yəni açıqcasına davam vermək lazımdır və onu qabağa sürmək lazımdır. Çünki hər halda sosial medianı hər kəs qullanır, hər kəs faydalaşa bilir ondan. Xub, biz açıqcasına belə deyək, paralel əsgərlər vardır ki, onların yəni pul alır dövlətə, əsgərlik edir və o itilaat orqanlarıdır, ondan sonra bəzi ayrı inşaat orqanlarıdır ki, belə bir işlərdə yaraldıb millətin açıqcasına enerjisini orada qutarmağa, ya bitirmağa çalışa bilər və çalışırlar da, o da vardır. Amma sizin sualınıza görə ki, eşikdə milli, yəni yurt dışında milli faallara görə, mən özü ki, içəridəki insanlarımızdan, yəni milli faallarımızdan açıqcasına çox razıyam və çox işlər görürlər. Bizlər eşikdə o işləri görə bilməmişik və mən çox narahatam, naraziyam. Buna görə naraziyam ki, hər kəs özü fərd olaraq bir iş görməyə çalışır. Və biz indi 21-ci əsrdə yaşayırıq, bizim insanlarımız, oxumuş, yazmış insanlarımız bilir ki, hər fərd özünə bir fərddir, ta bir yerə yığışmayıbdır, qrup tanınmaz, qruplar da bir yerə yığışmasalar əgər, bir dənə millət sayılmazlar. Bəli. Əgər xarici millətlər, istəyirik dövlətlər, hükumətlər bizləri rəsmi olaraq tanıyırlar, üstümüzdə opozisyon və ya alternativ olaraq düşünsünlər, bunu biz bilməliyik ki, açıqcasına biz eşikdə üstümüzdə baskın olmayaraq, demokrasiyalardan, xarici ölkələrin demokrasiyalarından faydalaşaraq eləyə bilirik bir milli hala qaçqında olan milli məclis ad ola bilər və ya digər adlar ola bilər ki, bu anlamda biz fəaliyyətlər eləyə bilək ki, bizi ciddiyə alsınlar. Çünki yəni bir qrup 5-10 nəfərin yəni danışmasına yəni o qiyməti verməzlər. Ta sən bir yerə yığışmamısan, bir hədəf üzərində, bir vətən və ya dövlətçilik üzərindəki hamının işçilərin sevgisi dövlətçilikdir. Onun üzərində anlaşıb bir yürüyə bilməzsən, səni ciddiyə almazlar, çünki sən özünü açıqcasına birləşdirib ona tanıtdırmadığın müddətcə sənin üzərində o zəhməti qoyub, fikri qoyub. İsa bəy, çox maraqlı mövzudur. Yəni, birliyə gəlmək, yəni siz də mən sosial mediadan izlədiyim qədər birliyə çağırışlarınız olub dəfələrlə və fəaliyyətləriniz də bu yöndədir. Birliyə mani olan nədir? Bax, 2014-cü ildə Güney Azərbaycanlı soydaşlarımız bir mühacirətdə Güney Azərbaycan parlamenti yaratmağa cəhd etdilər. Ondan öncə, səhv etmirəmsə, Amsterdamda, Brüsseldə görüşlər oldu. Amma sanki bir qara əl hər dəfə gəlir, bunların birliyinə mani olur. Sizcə bunun səbəbi nədir? Biz gerçəkdən bir millət olmağı bacarmırıq, biz birliyə gəlməyi bacarmırıq bir millət olaraq. Təbii ki, söhbət Güney Azərbaycandan gedir. Quzeydə ondan istisna deyil, Quzeydə də problemlər kifayətdir. Amma Quzeydə aşağı-yuxarı bir bayraq var, onun ətrafında bir milləti toplamaq müəyyən qədər mümkündür. Dövlət var, yəni bu heç olmasa bu bizim üçün bir təskinlikdir ki, öz bayrağımızın altında yaşaya bilir. Amma bizdən sayı 4 dəfə artıq olan, yəni Quzeydən sayı 4 dəfə artıq olan vətənimizin güneyində bütün bu haqlardan millətimiz məhrum şəkildə yaşayır, milli haqlardan məhrum şəkildə yaşayır və buna da bir
quzeyli olaraq bizim təpki göstərməyimiz, reaksiya verməyimiz təbiidir və bununla biz qürur da duyuruq ki, biz bu haqlı mübarizədə soydaşlarımıza əlimiz gələn qədər dəstək verməyə hazırıq. Amma öz soydaşlarımız, özəlliklə milli fəal kimi torpağını tərk eləmiş, cəlay vətən olmuş soydaşlarımız ki, illərlə, 80-ci illərdən oranı tərk eləyən soydaşlarımız var. Bugün imkanlı olanlar da var, doktoru olanlar da var, tanınmışlar da var. Onların bir araya gəlməsinə mani olan nədir? Bu, gerçəkdən ağrılı yerimizdir. Bu barədə istəyərdim fikrinizi bilək. Mən, Sayın Rövfət bəy, buradan, yəni, biraz açıq danışan insanam. Millətimizə də açıqçasını deməm lazımdır ki, bizim maalesef içərimizə özünü gizlədə biləcək qədər zəki millətimizi birliğini bir-birinə vuracaq qədər yəni şeytan ağıllı insanlar vardı, içimizdə vardı. Yoxdur dəyər. Birliğimiz əgər buradan sağlanmayıbdır, səbəbi çoxluqcan onlar olubdur. Yəni, belə dedim, öncə deyim ki, paralel əsgərlər, onun işi görəvi eğitim almış bir millətin birliğinin önünü alsın. Çünki onlar bilirlər, qəşək bilirlər ki, bir milləti, millət tanıdıran prinsiplərin biri birliqdir. Onun önünü almaqdır. İkincisi, onun orqanayz olmasıdır, qoymur orqanayz olsun. Mən baxıram ətrafıma, milli hərəkətdə olan, milli hərəkət olan, milli düşüncə sahibi olan insanlarımızın çox ilə danışmışam. Hamısının içərisində, yəni 99%-in içərisində, bir dana ola bilər içərisində olmasın, fikrini deməyib bəlkə olmasın. 99%-in içərisində milli dövlətçilik sevdası vardır. Bəs mən buna qalmışam ki, bir milli dövlətçilik sevdası olan bir milli fəalın birlikdən uzaqlaşması nədir səbəbi? Dönüb baxanda arxaya və araşdıranda görürük ki, bəzi səbəblər, dəlillər və bəzi insanlar vardır ki, bu birliğin önünü alırlar bizim özümüzün xəbərimiz olmadan. Məsələn, insanları bir-birə vurmaqdır, ailələrin, şəxsi ailələrin, yəni açıqcasına uca səsli yerlərdə paylaşmaqdır ki, o çox pis işdir bizim kültürümüzdə. Hətta başqasına vurdurmaqdır. Belə bir şeylər olubdur və bizim hamımız elə mən bunu danışanda dostlarımız hamımız yaxşı bilir ki, kimlər belə bir şeylərə səbəb olub. Amma bizim hədəfimiz nədir öncə? Baxın, biz belə deyirik, bizim əgər birliğimiz sağlanacaqsa, xub, Milli Məclis dediniz, Amsterdamda bu belə bir toplantımız oldu 21 Azər il dönümündə, sonra Brüksel'ə döndü. Brüksel'dən sonra da bir daha da mənim bildiyimə sizin vasitəliklərinizlə, yəni Ümid Partiyasının və ya bəzi dostların vasitəsilə ilə bir yığıntı oldu ki, dostları yəni, birliğə dəvət eləsinlər. Şübhəsiz, biz bu partiyada hər zaman Güney, yəni Ümid Partiyasında və digər partiyalarda Güney davasına, yəni soydaşlarımızın haqlı davasına hər zaman dəstək olub və hər zaman da onların haqq səsini uzatmışıq. Yəni, Güney Azərbaycanda gedən proseslərə hər zaman Ümid Partiyası olaraq dəstək vermişik. Çünki haqlı olduqlarını düşünürük. Elə söhbət də bundan gedir. Haqlı da bundan gedir ki, əgər onların mübarizəsi haqdırsa, onlara kənardan dəstək vermək yerinə niyə görə bir ümitsizlik yaranır soydaşlarımızda? Hər dəfə hər ideyaları məhv etmək, ideyaları aradan aparmaq bu sonucda Güney daxilindəki soydaşlarımız üçün ağır nəticələrə səbəb ola bilər. Bəli, bəli. Əlbəttə ki, belə günlərdə qardaş-qardaşın yanında olmasa nə zaman olacaqdır? O, xub, qardaş olanlar yaxşı bilirlər ki, qardaş-qardaşın yanında olmalıdır. Bu səbəblə, yəni sözümün devamı buna gətirirəm ki, bizim o birliğimizi pozanlar olubdur və buradan deyirəm ki, əgər biz istəyirik birliğimiz yaransın, ən önəmli prinsiplərimizdən biri millətin haqlarıdır. Millətin haqlarında kimsə qoltuq savunmaz. Ortada bir qoltuq yox. Ortada bir məzlum millət var, ona sahib çıxmaqdır. Hər kəs çox işləyə bilsə, ona hörmət eləyə bilsə, öz mədəniyyətinə, kültürünə və zamanını çox qoya bilsə, ona dəstək vermək lazımdır. İsa bəy, bax, sizin də üzr istəyirəm. İxtisasınız, fəaliyyət, artıq İngiltərədə fəaliyyət sahənizdən biri də bu təşkilatlanmadır. Bu təşkilatlanma, bir mütəxəssis kimi bu təşkilatlanma yönündə xaricdə nə kimi işlər görə bilər, məsələn, soydaşlarımız? Siz nə dəstək verə bilərsiniz? Bəli, mənim işim İngiltərədə community organizerdir, yəni cəmiyyətlər necə ki, buyurduğunuz təşkilat tapa bilərlər.
Cəmiyyətlərin müxtəlif cəmiyyətləri var yer kürəmizdə. Hərəsinin özünə görə bir kültürünə aid bir yəni modeldə davranışı var və onunla hərəkət eləyə bilər. Xub, biz də Azərbaycanlı olaraq çoxlu yollar var ki, biz eləyə bilirik təşkilatlanmamızı gücləndirək. Hələ biz təşkilatlanmamışıq. Mən təşkilat demirəm, təşkilatlanmamışıq biz. Bizə hər kəs qrup olaraq, ailə olaraq və ya dost olaraq belə yığışıb bir qrup düzəldib. Yəni, açıqcasına bizim kültürdə bir daha bir nuxoş bir məsələ vardır ki, onu biz əvvəl çözməliyik. Yəni, bizlərdə 3 nəfər, 5 nəfər yığışanda elə bir qrup yaratmağa çalışırlar. Elə ki, biraz teydadı, yəni nəfərləri çoxalandan sonra ikiyə bölünüb bir-biri ilə tartışmağa başladılar. Yəni, biz bizim o eğitimdən geçirik. Hər bir təşkilat eğitimdən geçir. Eğitimsiz təşkilatlar maalesef başa gəyib yetişmir. Ona görə mən belə düşünürəm ki, hər bir şeyin yəni birinci yolu eğitimdən geçir. Eğitimdən geçmə məsələmizi biz gücləndirməliyik. Bu təşkilatlama məsələsində sizə deyim. Bizim dövlətimizdə, yəni hal-hazır dövlətimizdə ki, bu da Azərbaycan dövlətidir, ayaq üstündədir. Quzey Azərbaycan hökuməti dövləti deyirik. Çox bəkləntilərimiz vardı bunlardan. Məsələ dəstəkləsin, əgər siyasi səbəblərlə dəstəkləyə bilmirlərsə, heç olmasa bizi doğru düzgün tanıtlasın millətə. Məsələ, mən gəlirəm burada, mən görürəm bir dənə Təbrizdən gələn, Urmudan gələn, Ərdəbildən gələn, fərq etmir, Tehran elə 70, yəni 7 milyonu da elə səkinəsinin 7 milyonu da türk dillidir. Əlbəttə. Oradan gələn insanımızı bizim burada İranlı tanıtdırır. Qardaş, lütfən, xahiş edirəm, millət olaraq, dövlət olaraq hər bir məhsuldan lütfən bizi doğru düzgün tanıtın. Biz sizdən ayrı salınmış, yəni ayrı düşmüş, bizi ayırıblar, ayrılmamışıq sizdən. Bizi ayırıblar, ayrı düşmüş türk qardaşlarıcıq, Güney Azərbaycanlı yox. Bizdə əsl hədəf doğru deyil, arazın o tayı bir tarihi yoxdur bizlərə. Amma bizi biraz heç olmasa özümüzün olduğumuz kimi tanıtdırsınlar ki, öz adımızla tanıtdırsınlar. Bəlkə eləyə bilər ki, biz açıqcasına biraz güc ala bilək belə bir mənada ki, qardaşlarımız heç olmasa bizim varlığımızı qəbul edirlər. Şübhəsiz. İsa bəy, çox suallar var, yəni sizin həm öz fəaliyyətinizlə bağlı, həm xaricdə yaşayan soydaşlarımızla bağlı. İstəyərdim ki, biraz da son günlər, yəni May ayının 19-unda İranda keçirilən prezident seçkiləri, özəlliklə bizim üçün önəmli olan, Urmuda, Solduzda olan yerli seçkilər oldu orada, şəhər şuralarına seçkilər. Və bu seçkilərin, istər prezident seçkilərinin, istərsə o yerli seçkilərin soydaşlarımız üçün önəmi, yəni soydaşlarımızı nə kimi təsir eləyə bilər? Bir neçə kəlmə də bir bu sahənin, yəni xaricdə yaşayan soydaşımız kimi, milli fəal kimi bu barədə fikrinizi öyrənək. Dediyim kimi mən üçün açıq danışan birisi, mən İran seçkilərini heç vaxt rəsmiyyətə tanımamışam, çünki orada seçkilər yoxdur, orada intixabat deyərlər, intisabat olar. Orada iştirak eləyən çoxlu insanlarımız var ki, iştirak eləməzlər yəni. Seçkiləri baykot edərlər, iştirak eləməzlər və deməzlər. Bəzi sıxıntılar dolayısıyla deməzlər iştirak eləyir. Amma bəzi insanlarımız da vardır ki, xub, idarələrdə çalışma səbəbi ilə və ya xub, sistemə bir türlü bağlanır, onun dokumentlərinə baxarlar, görsünlər, oy verib ya verməyibdir. Əgər oy verməmiş olsa, işində sıxıntı olar, onlar seçkilərdə... Yəni getməyə məcburdur. Məcburdur, getməyə məcburdur. Amma hər kəs məcburdur hər orada getməyə. Birisi də oy verməmə da gözünə almayacaqsa, o zaman... Aydındır. Bunun soydaşlarımız açısından... Önəmi nədir seçkilərin? Belə deyil, seçkilərdə önəmi var. Rövfət bəy, seçkilərdə biz orada çoxunluğuq, 35 milyon dediğimiz İranın 40% cəmiyyətidir. Çoxunluğuq. Çoxunluq olduğumuz üzrə bizi sandıq başına çəkmək üçün çoxlu hilələr, onlar həm hər zaman qullanıblar, qullanırlar. Biri xub keçmiş dövrdə mənim yadıma gəlir ki, elə ruhani bir anahtarla gəldi ki, mən güya belə açacağam anahtarla nələri. Birinci toplantıda Urmu Gölünə görə olacaqdır. Mənim yaxşı yadımdadır. Hanı-hanı? Dördü geçdi üstündən. Bir dönəmdə gəldi üstündən. Milli məktəblərin açılması. Əslən söhbət burada milləti aldatmaqdır və milləti oy sandıq başına çəkib özlərini rəsmiyyət qazanmaqdır. Yəni, belə ruhani göydən düşmədi ki, millətin üzrə. Ruhani əmniyyətinin yəni başçısı idi. Bəs bizim indi hal-hazırda soydaşlarımızdan
siyasi düşüncələrinə görə zindanlarda olanlar var. Bəli, bəli. Bax, onlarla bağlı nə ki fəaliyyət göstərə bilərlər? Bəzi siyasilər, yəni bu prosesdə olanlar deyirlər ki, tutaq ki, İranda siyasi fəza ruhani ilə davam eləsə müəyyən qədər yumşalma olacaq və bizim soydaşlarımızın həbsdən azad olunmasına bu dəstək verə bilər bu proses. Bunu nə dərəcədə dəyərləndirirsiniz sizin üçün? Hər kəsin fikri özünə görə demişdi, möhtərəmdir. Mən istəmirəm olan fikirlərinə şey eləyəm. Amma mənim nəzərim budur ki, tam olaraq yanlış yoldadılar və bu sistem, bu rejim iş üstündə olduğu müddətcə, bu rejimin içində hər kəsi gətirirsən, qoyursan, qoy, sistemin çizgisindən eşiyə çıxa bilməz və sistem istədiyi qədər yol hara istəsələr, yəni o tərəfə gedəcək. Yəni sistemin də istədiyi bir panfarsist, yəni fasfaşisminin önlərliğinda bir hakimiyyətdir. Başqa millətləri 70% qeyri-fars insanları içində asimil eləməkdir və açıqçasına düşüncələrində şəhadət düşüncəsidir ki, hətta yeri düşsə, mən belə deyim, o soydaşlarımıza da çox Kuzey Azərbaycandan yəni belə bir şeylərə qatılsalar, belə deyim ki, siz İran hökuməti və ya rejimindən Azərbaycan dövləti sözlü əgər duysanız, o zaman siz belə fikir eləməyə izniniz var, haqqınız var. Amma bunlar həmişə deyərlər Bakı dövləti, buna görə ki, Bakını, hətta Azərbaycanı rəsmiyyətə tanımırlar, yerində düşündə də saygısızlıq edirlər. Ona görə bunu deyim ki, rejimin bir dənə sisteminin içərisində çalışan insanlar olar, hər zaman da səndəl, yəni qoltuğu yerində düşsə dəyişərlər. Aydın. İsa bəy, təbii ki, bizim üçün önəmli olan bu dəqiqə hal-hazırda güneydə yaşayan soydaşlarımızın dil məsələsidir. Gəlin bir formul fikirləşək, verilişimizin sonuna da çox az qalıb, amma istəyərdim qısa konkret. Güney daxilində olan soydaşlarımız ki, bugün dilinə görə, mədəniyyətinə görə, tutaq ki, ana dili günündə həbs olunan soydaşlarımız var. Bax, onların fəaliyyəti necə qurulmalıdır, xaricdə yaşayan soydaşlarımızın fəaliyyəti necə qurulmalıdır və siz güneydə bugün həbs olunan soydaşlarımızla bağlı xaricdə nə kimi fəaliyyətlər görürsünüz? Bu barədə istəyərdim ki, konkret fikrinizi alın. Sondan başlayayım ki, nə cürlü fəaliyyətlər görür. O, bizim o dostlarımız, vətəndaşlarımız orada həbs olunurlar, haqsızca həbs olunurlar. Biz ancaq eləyə bilirik, onların səsləyən yaya bilirik. Məsələn, Amnesty International-da onların səsləyən yaya bilirik. Belə bir həbslər olub, haqsızlıqlar olub. Məsələn, son dönəmdə bir dənə arkadaşlarımız Murtaza adında aclıq aksiyası keçirmişdir. Murtaza Muradpur. Bəli, vəziyyət çox da kötü idi. Mən hətta çoxlu məşğul olduğum işlərimi, yəni kulliyyətən bıraxdım, gəldim, otdum, daha ingilis dilində bir dəqiqəlik yarımlıq söhbət elədim, hətta göndərdim böyük bir orqanlara ki, buna cavab verməlisiniz. Ki, onda çox xoşbəxtliyi vardı ki, dostumuz aclıq aksiyasını elə bıraxdım, buna görə ki, azadlığına, özgürlüyünə də səbəb oldu. Yəni, deyiləm, belə deyim ki, bizim haqsızca insanların tutuqlanır, haqsızca zindana verilir, haqsızca işgəncələr olunur. Hətta belə məcburiyyətdə bıraxırlar ki, onlar vətənini, toprağını tərk edib, cəlai vətən olsun, xarici ölkələrə getsin. İçərilərində olur ki, maalesef, yəni, hökmü verəmir bu adamı ki, gətsin digər işlərə görə, hala ittiham da vurub, o işlərdə görüblər, bilirəm onu. Hamı da, yəni, bu aydındır, bilinir. Amma bir dənə də bir şey vardır ki, bunlar saxta qəzalarla, təsadüflarla bizim milli fəallarımızı aradan götürürlər. Olur mu? Yəni, bunlar olubdur. Çoxlu insan namız var ki, ada parmaq da burada elə yaxşı olar rəhmətliq Əmanı bəy və qardaşları. Bizim bir yaxşı dostumuzun atası, yəni sevgili Çəngiz bəy Bəxtavər, ondan sonra rəhmətliq möhsünü Şahçölü gölündən şey elədilər orada. Yəni, bunlar belə bir işlər olubdur və digərlər var ki, burada mən ad apara bilmirəm üçün, yəni proqramımızında ki, vəxti deyilsiz şeydir. Doğrudur. Bizim, bilirsiniz necədir, bunların həsini eşidə çıxarda bilirik. Cinə də deyirəm, açıqaydım. Bunların hamısının güclü səsləri, güclü çıxması üçün səbəbimizin birliyimiz və bir təşkilatlaşmamız. Təşkilatlaşmamız bir qrup yaratmaq deyil. Təşkilatlaşmamız hamı qrupları içinə alan bir milli məclisdir ki, onun qaçqında olan milli məclis olmalıdır ki, o bir güc olaraq, yəni dövlətlərlə, hakimiyyətlərlə, güclərlə kontakta keçə bilər. Siz hər halda indi kontaktlarda olursunuz, görüşlərdə olursunuz.
bu müxtəlif NGO-larla ya qeyri-hökumət təşkilatları ilə, yəni tutaq ki, Amnesty International dediniz, başqa təşkilatlar var təbii ki, İngiltərədə yaşadığınız yerdə. Onların reaksiyasını necə görürsünüz? Deməli, toplu halında, bir məclis halında getsəz daha effektiv olar, mən belə başa düşürəm. Öncə bunu deyim ki, bilmirlər. Biləndə də çox da maraqlanırlar ki, öyrənsinlər. Öyrənəndə də haqlı olanda çox da təşəkkür edirlər. Məsələn, mən bir nümunə deyim. Bizim bir Azərbaycan, Güney Azərbaycan xanım vardı, Daşqalağa məhkum olmuşdu, haqsızca. Mən oğlunu tanıdım. Səkinə açdı yani. Bə, Səkinə Məhəmmədi açdı yani. Onun biz səsini İngiltərədə yaydı, aksiyalar qoyduq. Sonra bunlar Londonda konferans olacaqdı. Gətdilər konferansı qoydular Lidzidə. Bizə görə ki, güya belə bir səs olub, imkan yaransın, bunları dinləyək görək nədir. Konferansdan bizi də dəvət elədilər, getdik söhbətlər olundu. Mən açıqladım belə. Çox maraqlandılar və bir qrup göndərdilər İran adlanan bölgəyə. Belə bir təhqiq olsun, jurnalist idilər, amma gizli zəl etmişdilər. Onun oğlanları ilə danışdı, təhqiqat oldu. Belə məsələ bu idi ki, bu xanımın basic savadı yoxdur. Adamı danışdırmışdılar, fas dilində. Adam da fas dilini bilmir, orada da mən işarə elədim toplantıda bilələrinə. Güya sizə ərəb dilində, ingilislisiz məhkəmə olub. Siz heç də bilmirsiniz ki. Nə difayəz var, nə özüdən difayəz, yəni bir şey bilirsiniz. Müdafiə edə bilməz. Çox sevinərək oradan çıxmışdı eşiyə, Səkinə Məhəmmədi yaşayan, amma bilmirdi ki, onun sonu yəni daşqalaqdır, bilmirdi yəni özüdə məhkəməsində belə bir şey. Getdilər, təhqiq edirlər, jurnalistlərdə orada tutuldular, biz də haqlı bilindirdilər eşikdə, işimiz yox ki, siz düzdür, mən dedim, hatta jurnalistlərdə tutacaqlar, bunlar üçün istəmirlər bu haqsızlıq, bu səs eşiyə çıxsın. Bunlar sadəcə istəyirlər bir insanın canını alsınlar, dünyaya desinlər bizim gücümüz güya, məsələ, biz bildiyimizi elərik ki, çox cahil bir hakimiyyətin belə bir şey, diktator hakimiyyətin ki, bu səbəb oldu çoxlu fəaliyyətlərdən sonra, indi Səkinə Məhəmmədi açdı, yəni özgürlüğuna qavışdı. Yəni sizin fəaliyyətiniz burada? Hər kəsin fəaliyyəti ilə oldu, ola bilər ki, bizim də 1% təsirimiz oldu. Mənə bir dənə oradan təqdirnamə göndərdilər, çox təşəkkür elədilər. Mənə, yəni açıqcasına İngilis Amnesty International-ı mənə bir dənə böyük təqdirnamə göndərdilər. Sənin bu açıqlamaların və bildirmələrin bahis olur ki, biz bunu eləyək, bir insanın canı qutuldu. Hər halda bir insan da bir insan. Çox gözəl. Səbəb, eləşimizin sonuna gəlib çatdıq. Mən sonda bir sual soruşacağım. Hər halda deyə biləcəyiniz bir neçə dəqiqəmiz var, sözləriniz ola bilər yəqin, amma mən sonda istəyərdim ki, Güney Azərbaycanın gələcəyini necə görürsünüz? Bu suala sizdən cavab almaq istəyərdim. Belə deyim mən, Rövfət bəy, bu durumda bir millət, yəni güclü bir millət, bir diktator rejimin sistemin içərisində əsarəti alınıbdır. Ana dili yasaqlanıbdır. Kültürü, mədəniyyəti, varlığı, onun verdiyi vergilərlə, onun medyalarında, dövlət medyalarında təhqir olur, aşağılanır. Bu millətin ehtiyacı olduğu birliğidir, birlik ana dilindən sağlanır. Onlar da bilirlər, ona görə də onu vermirlər. Ana dilini vermirlər, verməyəcəklər də onların amacında. Çünki istəmirlər bu millət birliğinə yetişəmiz. Mən belə düşünürəm ki, əgər inşallah gələcəkdə biz millətimizə sahib çıxa bilsək, eşikdə birləşə bilsək, bu təşkilatları yəni bir araya gətirə bilsək, o millətə bir ürək gələr, eşikdə onun səsi var deyə başlar yenidən bir hərəkətlərinə. Hərəkətimiz bizim yatmayıbdır, susmayıbdır, devam edir. Amma gözü eşikdədir. Niyə ki, eşikdəki dostlarım belə zənn edir ki, özgür məmləkətlərdədirlər ki, əlbət közürdür, demokrasiyadan faydalaşa bilərlər, əlbət közürdür. Amma bilmirlər ki, o vətəndaşların, o milli fəalların içində bəzi xainlər vardır. Hər kəslər bülürlər özləri kimdilər. Gizlədə bilirlər özləri və millətimizi doğru yoldan çıxardıb bir-biri ilə tartışmağa, bəzi bir şeylərə yönləndirirlər ki, Güney Azərbaycandakı millətin səsi işiyə güclü olaraq çıxa bilməsin. Əgər biz o işi görə bilsək inşallah sağlığına, o millət də güclüdür. Yəni açıqcasını heç bir yerdə, dünyanın heç bir yerində görə bilmirik ki, bir millət 100 min nəfər və ya 70 min nəfər çıxsın bir daha stadiyonda, haray-haray mən Türkəm, yaşasın Azərbaycan, Azərbaycan var olsun, istəməyən, kör olsun sözlərindəsin. Biz bu sözlər onun içində var, içində yaşayırıq. Hər Azərbaycanlıyın, İran adlanan bölgənin içində yaşayan hər bir Azərbaycanlıyın, hətta Qəşqay türklərinin içərisində bunlar yaşayır.
Bunlar sadəcə orqanizə eləməkdir. Sözün yəni bitmədən bunu da deyim ki, bu milləti biz eləyə bilsək, o birliği o yöndən yəni birləşdirə bilək. Bu milləti orqanizə eləmək lazımdır. Orqanizə eləməkdən sonra disiplini vermək lazımdır, inzibati. Niyə ki, bir millətə sən dünyanın varlığını da verəsən, birliği, orqanizə olması, disiplini, yəni inzibati olması o millət avara qalar və o biri millətlərin zorbalığında əsir qalar. Yəni, təşkilatlanma, intizam, disiplin. Orqanizə olmaq. Və birlik. Yəni, sonucda İsa bəy bunu deyə bilər ki, Güney Azərbaycan davasının sonuca varması üçün özəlliklə xaricdə yaşayan soydaşlarımızın birliyinə ehtiyac var. Birlikimizin, mən sonucu belə aldım şəxsən, yəqin siz də bununla razılaşarsınız. Sizə təşəkkür edirik, əgər sözümüz bitdisə, verilişimizi... Mən bir dəqiqəlik izafə edə bilərmi? Əlbəttə ki, onlar dediklarımız yerində, amma bizim qardaş ölkəmiz Anadolu türklərindən, hakimiyyətindən, hətta olan siyasi fəallarından və partilərindən, Quzey Azərbaycan qardaşlarımızdan, yəni bizim içkin düşən, ayrı düşən qardaşlarımız, bacılarımız kökümüzdən çox bəkləntilərimiz var. Ona görə Anadolulara belə deyim ki, qardaşım, siz Fatihə çox maraqlanırsınız, bizim də Fatihimizdir. Amma onun dədəsi... Osman Qazı. Osman Qazının da dədəsi Süleyman Şahbəyin kökü Oğuzhanlı. Biz də Oğuzhanın torunlarıyız. Siz əgər bizə yardım eləməyəcəksinizsa, bizim yanımızda yer almayacaqsınızsa, o zaman nə zaman? Nə zaman biz sizdən bəkləntimiz ola biləcəkdir? Və ya Kuzeyli qardaşlarımızdan, mən niyə cəhək edəm Cavur ölkəsində, İngiltərədəki bəzi insanlarımız deyil Cavur ölkəsi? Şimdi mədəniyyətin demişdi bir... siyasətin, demokrasiyin də yuxarı səviyyəsində ki, mənim kimi insanlar orada yer verir və azadlıq verir ki, onların içində fəaliyyət edəyəm, gedəm ora qaçqın olun bənadırım. Mənim ölkəm buradır. Ondan görə sizlərdən intizarımız var siyasi. Nədən nə onu sağlayanmısınız əgər? Lütfən bizi öz adımızla səsləyin və deyin ki, Güney Azərbaycan qardaşlarımız, Güney Azərbaycan türk qardaşlarımız. Bizlərə İranlı lütfən və lütfən deməyin. Sağ olun, İsa bəy. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı əslində öz evinə gəlib, öz vətəninə gəlib, özü demişkən, Güney Azərbaycan türküdür, soydaşımızdır, qardaşımızdır. İsa bəy türkoğlu idi, hal-hazırda o İngiltərədə yaşayır. Mənə elə gəlir ki, ətraflı bir Güney Azərbaycanda görülən işlər haqqında, xaricdə görülən işlər haqqında və Güney Azərbaycanın gələcəyi haqqında İsa bəy ilə danışdıq. İsa bəy, sağ olun. Sağlıqla gedin, gələn görüşümüzə dək əziz izləyicilərdən ayrılırıq. Sağlıqla qalın. Çox sağ olun.